Ondan sonra da bırakıram öz vicdanıma, öz insafıma bırakıram. Diye bir söz, özüm bilersin. Peygamber bir gün dedi ki, herkes benim emim oğlu Ali'nin yüzüne baksa ibadetlerdir. Oturmuşsun yerinde, Ali de yanındadır. Bak Ali'nin cevabına sakin, bakış Ali'ne. Dinme, dinme. Ali'nin cevabının seynine, elə bir dəstəmat olur namazınızın ibadet edilsin. Ne güzel. Bir nəfər durdu dedi, ya Resulallah, biz gördük Əlini ibadət elədik. Bəs Əlini görməyənlər neynəsin? Onlar ki, Əlini görməyəcək. Yəni sən və mən, biz Əlini görməmişik. Ya Resulallah, Əlini görməyənlər neynəsin? Peyğəmbər dedi, nikaran olmur, onlara da mənim sözüm var. Nədir? Buyurdu, zikr-u Əliyin ibadət. Onlar Əlinin adını desinlər, Əli, Əli desinlər, elə bir ibadət edirlər. Ben niyə edəcəksin? Peyğəmbər gəlib sənə əlimdən tutup pul qoyan döyür ki, ben deyim də sənə, bir sözlər deyim ki, sənə hər nə bir xananı bağlayayım. Oturmuşsan yerində, yedə dedin, ya Əli, ya Əli, qoy ibadət olsun inşallah. Hə, bir dənə də ürəyim istəyən Əli düşmənlərin çor elə bir alqışlar gəlsin mənə ona. Sumqayt'tan qırağa çıkma olacağız. Ben bir söz deyelim ama heyif. Heyif, evi tanıyla ben deyelim söz ama ne deme. Ama Ali'nin aşığı, ya Ali'ni belə deyər. Ya Ali'ni belə deyər. Bir adam ki Ali'nin məhəbbətiyle onun həmri yoğurulub. Burada bir nəfər görsə de o Ali'ni sevmir, mümkündür. Ya atasından, ya anasından, ya müəlliməsindən, ya müəlliminden. Eşidim ama. Bilim ki tarixdə belə bir adlı kişi olur. O kişini sevmək cənnətə aparır adamı. Həh, indi dedin yox eşitməmişim, yalan danışsın. Namaz kılmasın da eşidim sən ki Əli adında bir kişi olur. Kimdir? Tanımayanlar deyir ki pəhlivan olur. Neyin edir? Pəhlivan ki burada tanısın. Ama yeter ki tanısın. Zaten o tanıyır ya, yox. Həh, indi o tanıyan adam desin. Ben bir tane de sözlüyüm ha. Ali'nin ya Ali yüreğinden diyen de elə bil o Vahabin yüreğine bir tane oxsandırsan. İstemsen onun yüreğine bir oxsandırsan. Ha? Yattı bize. Bakın ben tabelere bir tane bir tane şöyle düzelt. Yattı bize. Görmürəm ki sizi, bir dənə olandı ya, bilmirəm birinin söhbətidir, ikinin söhbətidir. Və Hamidə Hamuzi biri hansı məzhəbin daşıydısızlar. Emel bilmirəm birinin söhbətidir, ikinin söhbətidir. Bak, dəqiq məlumat deyirəm sənə. Bir program var idi, fəhlələrin üstündə duran. Əqidəsi Vahabi əqidəsi idi. İşçiləri hamı
hamısı Vahabi idi. Amma iki dənə oradan Şiyə balısı var idi. Xəbəri yox idi ki, istilərin arasında Şiyə var. Çatdırdılar, dedilər ki, qulaq asın, ne sanadılar, qulaq asın. Çatdırdılar, dedilər ki, işçilərin arasında iki dənə Şiyə var, o uzaqlaşdı. Dedi, hardan bilirsin? Bir qayıt, bədbəxtə, dedi, sümeyətisə qarışdığında, nəsə ağır idi, o eşidir, deyir, ya əli qalır. Gəldi qulaq asın, gördü ki, hə, ağır bir daşı qaldıranda, deyir, ya əli. Sual verdi o ənbiyyədə, uzaqlaşdırdı işlərini işlərini. İşlərini uzaqlaşdırdı. Bəni baxdılar, da bunlar doğrudan bəni, alınsız adamdırlar. Ya əli deyir, o işlərini uzaqlaşdırdı. Hə, bir ay keçəndən sonra dedilər, biri qalıb, biri qalıb, o da çıxardı. Onu da cüddi ki, görüb, nə vaxt ya əli deyəcək. Gördü ki, məsəl üçün, daş qaldırır, ya əli demir. Qarışdırır, ya əli demir. Beton qaldırır, ya əli deyir, bunu öyrək part deyir axı. Axırda deyir, həmin mədə dedi, qardaş, sən namaz qılırsan, dedi, hə. Niyə soruşsan? Dedi, əl bağlı qıl, sən əl açıq, dedi, əl açıq. Möhür məndənsən, dedi, hə. Məzhəbindir Şiyə. Dedi, inanmıram. Dedi, niyə? Dedi, sən ya əli demirsən ki, bey, belə bilir ki, ya əli demir. Dedi, bunlar yüngül şeydir, mən ağır şeylərdə ya əli deyirəm, bunlar nəsi yüngül şeydir. Bunlar da ya əlini sağlıqlar, mən ağamı böyük şeylərdən rahat eləyərdim. İndi sən ya əlini niyə belə deyilsən? Bunlar görsən nə qədər alerjiyə verir ya əli demək, bunu işdən çıxardırlar. Bir dənə ya əli istəyəcəm səndən, ilahilərə keçəyim. Gözəldir adım Fikrinə və eşqimi başdan atam Adıma qurban həm anam Həm atam Bəh-bəh adın ruhilərə can verir Dərdə qəmə möhnətə payan verir İndi mənə bax Ürəklərin əzbəri Mavla əli Eşqi zəcər var Thank you.